Türkiye'nin Fatih bölgesinde azadlığa bırakılmış cinayetkarın açtığı ateş neticesinde başından güllelenen 17 yaşlı kız Melek Nur Özgen'in vefatından sonra bağışlanan organları 6 nefere hayat verip, yeni il gecesi seher 1:16 dakika işlemiş başından vurulan genç hanım hastaneye çatdırılıb ve bir neçe gün orada kaldıktan sonra vefat edip. Melek Nur Özgen'in atası Bülent Özgener bildirip ki, bir kızını itirsə də artıq 6 övladı var. Hətta xəstələrdən birinin ömrünün sonuna 2 saat qalmış, Özgənin bağışladığı orqan onu həyata qaytarıb. Ürəyim yanır, amma qatilin həbsi ilə içimi az da olsa soyutmuşam. Ədalət öz yerini tapıb. Ümid edirəm ki, ömürlük həbsə qalar. Övladımın başqa insanları həyata qaytarmasına səbəb olması da onun hələ yaşamağının davam etməsi hissini aşılayır, deyə ata bildirib. Xatırladaq ki, ötən həftə ölkəmizdə ölümdən sonra orqan bağışlama ilə bağlı ərizə forması təsdiq olunub.